içində silahlı Sovet ordusunun onlara qarşı edəcəyi qətliam atəşindən daha güclü olan azadlıq atəşini gəzdirən bir Myanmar şəhidlərimizin ruhuna ithaf. Azadlığı istəmirəm zərrə-zərrə, qram-qram. Qolumdakı zəncirləri qram gərək, qram-qram. Azadlıq hər bir millətin arzuladığı ilk və ən böyük nəsnədir. Bütün tarix boyunca qolumda güc tapdıqca, azadlığı üçün vuruşan xalqımız ötən əsrin son 10 illiyinin əvvəllərində Sovet imperializminə qarşı ən böyük azadlıq mübarizəsini apardı. Azadlığı üçün tankların qarşısına belə qorxmadan əl-yalın çıxaraq tarix yazdığı İmyanvar hadisəsi Azərbaycan xalqının ən böyük azadlıq mübarizəsidir. My name is Mirke and I'm from Kazakhstan. In my opinion, independence and freedom are the most important dimension for every country because it allows to achieve ideas and goals of its nation. That's why 20th January massacre has a great role in Azerbaijan history. There were many shahids who were killed for independence of their country, and I think Azerbaijani people could display their ability to maintain their tradition of historical heroism by saving their motherland, even becoming martyrs. It's similar to our December Rebellion in 1986, which also aimed for Kazakh nationalism. And now I see Baku and how beautiful the city is, and I can truly say that I realized the importance of independence by knowing Azerbaijan history. Hava qan kimi isti, od düşüb Bakının bağrına. Təqvimdə 20 yanvar. Hücum çəkillər zalımcasını. İgid kimi dirəndik canımız bahasına. Artıq şan bizim olacaq. Min deyil, min illər boyunca. 20 January, it was a violent crackdown and it should not happen. The people are very nice and the people from Baku and from Azerbaijan don't deserve this kind of act which happened on 20 January. I'm a first year bachelor's student and I'm in Azerbaijan to volunteer. First, I would like to say that I think every country has the right to be independent, and when I read about the story of Azerbaijan, I think they were really brave and they didn't want to use violence, and I think it's really bad that they were cracked down in a way that people were killed, and I think that's never the right way. And I think overall in my experience now in Azerbaijan, I think Azerbaijani people are really friendly, really tolerant towards other people, so that's why I also think they deserve to have their own independence. And I see that it's also because of its geography, there's like a lot of other big countries in the area, and I feel like it's really different for the Azerbaijanis to keep their own independence, but I'm really happy that they're independent now. Sovet rejiminin xalqımızın azadlıq ruhunu boğmaq üçün əl atdığı iyrənç qanlı cinayətin üstünü ilk dəfə Ulu Öndər Heydər Əliyev açdı. Ümummilli liderimiz o zaman Moskvadakı Azərbaycan nümayəndəliyinə gedərək Bakıda törədilən bu qətliamın əsas günahkarlarının və səbəbkarının Sovet hakimiyyəti olduğunu bəyan etdi. Komünist partiyasından istefa verdiyini çıxardı. Bunu ancaq millətini və xalqını öz canından da artıq sevən fenomen lider edə bilərdi.
Yüzillər keçsə də Azərbaycan xalqı 20 yanvar hadisələrini, həmin vaxt Bakıda, Neftçala və Lənkəranda azadlığımız uğrunda canını fəda edən vətən oğullarını heç vaxt unutmayacaq. Xiyabanda uyuyan şəhidlər bizim azadlığımızın qan damarıdır. Azərbaycan xalqı yaşadıqca bu damarlarda azadlıq eşqi dövr edəcəkdir, nəsillərdən nəsillərə ötürüləcəkdir.